Şurası Meclisi'nin üzvü olan kadınlarla görüşte çıkıştan. 21 İyul 1997. Müslüman kadınların medeni sıçrayışını dünyaya göstermek. Dünya kadının məqamını kiçiltmiştir. Siz kadınların vəzifəsi budur ki, yerine getirdiğiniz bu büyük ve inqilabçı işlerle, ister felçerlikle, ister elmi mühitle, ister hekimliyle, ister tələbəliyle, ister mədəni ve müxtəlif xidmətlerle kadını ve kadının mədəni İslami sıçrayışını dünyaya göstərin. Bilin ki, dünya sizden öyrənəcək. İslamın əziz xanımı Həzrət Zeynəbin doğum günü münasibəti ilə Şəfqət bacıları ilə görüşdə çıxışdan 6 yanvar 1987-ci il. İranlı qadının həyatını öyrənməyin lazımlığı. Bu böyük təvəllüd münasibəti ilə pak və mənəviyyatlı əzəmət kəsb etmiş qadın günü bizim cəmiyyətimizin mütəfəkkir və inqilabçı qadınlarının İranlı qadın, onun həyat həqiqətləri, böyük məqsədləri, yolları və arzuları, həmçinin maniyələri və məsələləri barəsində fikirləşməsi, İslamın marif çeşməsindən istifadə etməklə bugün təkcə müsəlman qadının yox, hətta dünyanın hər bir yerindəki qadının qarşısına çıxan sualları cavablandırması üçün gözəl fürsətdir. İranın və dünyanın 9 ölkəsinin müsəlman qadınları ilə görüşdə çıxışdan 29 yanvar 1989-cu il. Cəmiyyətin dini bilgilərdə tədqiqatçı qadınlara ehtiyacı. İndi müxtəlif elmlərdə təhsil almış ziyalı və modern qadınlar mühitin dini mühit olduğuna görə dini cəhətdən düşüncə problemləri ilə rastlaşırlar. Bir nəfər bu problemləri onlar üçün həll etməlidir. Əgər bir şəhərdə dini marifət və tədqiqat qüvvəsinə malik olan bir xanım olsa, doğrudan da çox yollar açılacaq. Qadınlar onun yanına gedəcəklər və o cavab verəcək. Əz-Zəhra Universitetinin məsul şəxsləri ilə görüşdə çıxışdan 15 oktyabr 1992-ci il. Cəmiyyətin mədəniyyətində alim qadınların rolu. Əgər bizim bütün ölkəmizdə o xanım kimi İslam marifini bilən 500 alim qadınımız olsa, belə nəzərə çarpır ki, biz dini marif və təbliğat baxımından çox irəlidə olacağıq. Bu çox mühüm olacaq. Banu Müctəhidə İsfahani. Əz-Zəhra Universitetinin məsul şəxsləri ilə görüşdə çıxışdan 15 oktyabr 1992-ci il. Elmli qadınların ağır məsuliyyəti. Siz bacı və qardaşlar, Allaha həmd olsun ki, elmlisiniz. Dərs oxumusunuz. Elm mərhələlərini keçmişsiniz, kitabla və bəzən əcnəbi bilgilərlə tanış olmuşsunuz. Sizin üzərinizdə daha ağır məsuliyyət vardır. Həkimlər, felçerlər və ölkənin ali tibbi təhsil mərkəzlərinin işçiləri ilə görüşdə çıxışdan 6 dekabr 1989-cu il. Tələbə qızların həvəsləndirilməsinin və tərbiyəsinin zəruriliyi. Siz bacardığınız qədər xüsusən qız tələbələri həvəsləndirin, yetişdirin və elm sahələrində irəliyə aparın. Bu iş inqilabı və ölkəni öz məqsədlərinə yaxınlaşdıracaq. Xalqın sizin xidmətlərinizə ehtiyacı var. Necə ki, sizin üsulunuza, şəxsiyyətinizə, məsuliyyətinizə və dinə sadiqliyinizə də ehtiyaclıdırlar. Ümidvaram, Allah sizə uğur bəxş etsin. Dediyiniz kimi, Fatimə-i Zəhranı öz örnəyiniz seçin. Müsəlman qadınların təhsil problemləri qabaqçından daha artıq aradan qaldırılsın. Bəzi problemlər
bəzi təhsil mərkəzlərində hələ də kəskin formada mövcuddur. İnşallah bu problemlər aradan qaldırılsın. Bizim müsəlman qız və qadınlarımız bu elm yolunu daha artıq və daha güclü şəkildə gedə bilsinlər. Və biz İslam meyarlarını qorumaqla istər elmi baxımdan, istər siyasi və ictimai baxımdan bəşər istedadının ən uca zirvələrinə çatan xanımlarla fəxr edək.